Bir neçə gün əvvəl Qusar rayonunun Dağlıq Ləzə kəndinə yenidən palçıq axını gəlib və kənddə müəyyən problemlər yaradıb. Çəkiliş qrupumuz hadisə yerində olub. Qoşa Şəlalə adlanan ərazidən kəndə doğru hərəkət edən palçıq axınını müşahidə edib. Yenidən Qusarın Dağlıq Ləzə kəndinin ərazisindəyik. Artıq məlumat verdiyimiz kimi 2 gün əvvəl kəndə Qızılqaya dağ massivindən gələn güclü palçıq layı kəndə doğru axın etməyə başlayıb. Və nəticədə kənd 2 yerə bölünüb, kəndin bir hissəsini ilə o bir hissəsinin əlaqəsi tamamilə kəsilib. Yuxarı hissədə, yəni kəndin bağlanmış yolun o bir hissəsində yaşayan sakinlər bu hissəyə keçə bilmirlər. Geçen il sentyabrda da geldi belə. Gene başlayıblar, gene bilmirəm, kənddə maşa çox olmayıb hallarda. O necə gəldi? Dünən necə gördünüz? Dünən səhər biraz şəlalədən azalmışdı sonra saat 5-6 arasında başladı gəldi də. Yol kəsilib də bir istiqamət. Yol iki yerdən, 3 yerdən kesilmişdi. O əvvəlki həyəti də biraz zərərdəydi. Aşağıda son bırakmışdı. Hadisədən dərhal sonra fəsadların aradan qaldırılması istiqamətində işlərə başlanılıb. Qusar rayon icra hakimiyyətinin ayırdığı texnikalar çay məzrasına cəlb olunub və nəticədə kəndin digər hissəsinə aparan yol 2 istiqamətdən yenidən açılıb. Fəsadların tam aradan qaldırılması istiqamətində hazırda ərazidə tədbirlər davam etdirilir. Aytəkin Alxaslı, İntiqam İbrahimov, Bizim Media, Şimal Bürosu.